Salam, Real İntervi efirdədir. İşğaldan azad edilən ərazilərdə yeni milli toponimlərin tətbiq edilməsi həyata keçirilir və artıq 4 kəndin adı dəyişdirilərək, daha doğrusu öz əzəli adı həmin kəndlərə qaytarılıb və elə bu günlərdə də Azərbaycan Milli Elmlər Akademiyasında Milli Toponimiya Komissiyası fəaliyyətə başlayıb və məhz bu məsələlərdən irəli gələn təfərrüatı müzakirə etmək üçün studiyamıza Azərbaycan Milli Elmlər Akademiyasının birinci vitse-prezidenti, akademik millət vəkili İsa Həbibbəlini dəvət eləmişik. İsa müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. İlk növbədə onu qeyd etmək istəyirəm ki, Azərbaycan Respublikasının prezidenti Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə qəhrəman Azərbaycan ordusunun Qarabağı, Dağlıq Qarabağı və ətrafında olan rayonları işğaldan azad eləməsi Azərbaycan tarixinin çox şərəfli və böyük hadisəsidir. Cənab Prezident və Ali Başkomandan bu böyük tarixi missiyanı bacarıqla yüksək səviyyədə həyata keçirməklə Azərbaycanın çoxəsirlik tarixinə qalib prezident və müzəffər Ali Başkomanda kimi daxil olmuşdur. Bu istiqamətdə irəli gələn vəzifələrdən biri də ermənilərin tarixi mədəniyyət abidələrimizi saxtalaşdırılması istiqamətində apardıqları işlərin müəyyən olunması, aradan qaldırması, eyni zamanda süni şəkildə saxtalaşdırılaraq yer adlarına qarşı tətbiq olunan erməniləşdirmə siyasətinin aradan qaldırmasından ibarətdir. İsa müəllim, bax elə buradan mən çıxış edərək istərdik öyrənək ki, işğaldan azad edilmiş ərazilərdə toponimlərlə bağlı bir yeni reallıq meydana gəlir. Qeyd etdiyimiz həmin o 4 kənd prezidentin göstərişi ilə, fərmanı ilə artıq adlar dəyişdirilib daha doğrusu. Ümumiyyətlə, bu yeni reallığı biz açsaq, burada nələri görə bilərik? Bax, deyirsiniz ki, erməniləşmə gedib, adlar dəyişdirilib. Bəs işğaldan azad edildikdən sonra yeni reallıq bizim qarşımızda hansı vəzifələri qoyur? Mən sizə əvvəla mövcud reallıq haqqında bir işləmə demək istəyirəm. Alimlərimiz müəyyən ediblər ki, 1946-cı ildən başlayaraq, bugünə qədər Ermənistan Respublikası Sovet dövründə Ali Sovetin qərarı ilə, yəni ölkə, Respublika Ali Sovetin qərarı ilə 768 Azərbaycanlı adını süni şəkildə dəyişdirərək erməniləşdiriblər. 768? 768 adı, dəqiq şəkildə. Bu, Yavana da aiddir, yoxsa elə təhcə Qarabağdan söhbət gedir? Yox, bu, Qərbi Azərbaycana aiddir. Qərbi Azərbaycanda 768 yaşayış yerinin adını Ermənistan Ali Sovetinin qərarına dəyişdiriblər. Hətta o qərarların bir çoxun bizdə sənədləri də vardır. Elə 1950-ci ildə, 19 fevralda Ermənistan Ali Sovetinin qərarı ilə bir iclasda 24 kəndin adı dəyişdirilir. Yəni, ermənilər bu işi total şəkildə, geniş şəkildə, məqsədli şəkildə həyata keçiriblər. Çünki yer adlarının, yaşayış adlarının dəyişdirilməsi orada Azərbaycan tarixinin izlərinin silinməsi ilə, Azərbaycan izlərinin ümumiyyətlə bir tövrüdə silinməsi ilə bağlı məsələ idi. İşğaldan azad olduqdan sonra isə Qərbi Azərbaycan ərazisində, indiki Ermənistan Respublikası ərazisində 90 yaşayış yerinin adı dəyişdirilib. Dağlıq Qarabağda isə, Dağlıq işğal ondan sonra 212 yaşayış yerinin adı dəyişdirilib. Bütövlükdə 1946-cı ildən bugünə qədər Ermənistan Respublikasında və Dağlıq Qarabağda 1060 yer adı dəyişdirilmişdir. 1060 kifayət qədər böyük bir rəqəmdir. 1060. Yəni, bunların hamısı da o yer adlarının əksəriyyəti Azərbaycan tarixi ilə, xalqımızın müxtəlif tayfadları ilə, soy kökümüzlə birbaşa üzvə alaqası olan məsələlərdir. Bunlar bu görsədik erməni vandalları bizim təkcə ərazilərimizə, yaşayış məntəqələrimizə, total terrorçu kimi yanaşmaqla yanaşı, həm də eyni zamanda adlarımıza qarşı da böyük sahtəkarlıq törədiblər. Bu isə beynəlxalq normalara da qətiyyən uyğun deyildir. Çünki burada heç bir elmi prinsipə bunlar əsaslanmayıblar, sahtəkarlıq və ancaq Azərbaycan tarixinin izlərini silmək məqsədi güdən bir siyasəti həyata keçiriblər. Bugün isə bizim qarşımızda duran vəzifə
həmin o istiqamətdə aparılacaq işləri daha sistemli şəkildə aparmaqdan, bu işdə elmi əsaslara söykənməkdən, müasir reallıqları nəzər almaqdan ibarətdir. Milli Məclisin həm Toponomiya Komissiyasında bu məsələlərə baxılır, həm də biz indi Azərbaycan Milli Elmi Məhkəməsində də ayrıca coğrafi adlar, toponimi adlı bir komissiyanın yaranması zərurət meydana çıxdı. Çünki Milli Məclisdə biz təklif olunan adları dəyişərkən, mütləq onların elmi cəhətdən əsaslandırılması ilə bağlı bir çox zərurətlər meydana çıxır. Yeri gəlmişkən, siz həm də Milli Məclisdəki komissiyanın sədrisiniz. Bəli, bəli. Biz 2017-ci ildə Azərbaycan Respublikasının bir şəhərinə və 14 rayonu olmaq etibarilə 26 yaşayış məntəqəsinin adını dəyişdik. Dəyişməli oldu. Təsəvvür edin ki, hələ də müstəqilliyimizin qazanılmasından, uzun illər keçməsindən baxmayaraq, hələ də rayonlarımızda Azərbaycan Bolşevilərinin adına Əziz Bəyov, Əl Bayramlı, Musa Bəyov və s. kimi adlara aid kənd adları qalmaqdaydı. Hətta qeyri-müəyyən adlar da qalıb bu günə qədər. Hətta bunların içərisində Mikhailovka, Komuna, Nikolayevka və s. kimi adlar da vardır. Bu adların təmizlənməsi, yeniləşməsi, öz tarix adına qaytarılması istiqamətində bizim Milli Məclisin Toponimiya Komissiyası və Elmi Məhkəməsinin aid qurumları arzu olaraq iş aparırlar. Və geri gəlmişdən deyim ki, bu gün də bizim müşahidəmizə görə Azərbaycanın müxtəlif rayonlarında Məşədə Əziz Bəyovun adını daşıyan məktəb adları, hətta kənd adları da bu gün də qalmaqdadır. Yəqin bizim verilişimizi dinləyən icra nümayəndələrinə özümüzü demək istəyərdim ki, bu cür adlar barədə təklifləri bizə ünvanlasınlar. Bunların artıq yeni reallıqlarla əvəz olunmasının tam zamanı gəlib çatmışdır. Azərbaycan Prezidenti Cənab İlham Əliyevin bu müharibənin gedişi prosesində bir neçə kəndin adının dəyişməsi haqqında qəbul edildiyi qərarlar ilk növbədə həmin istiqamətdə erməni vandallarının apardığı erməniləşmə siyasətini dərhal yerindən qaldırmaq istiqamətində atılan, vaxtında atılan bir addım idi. Məsələn, Madagiz, Tüqovuşan oldu. İkincisi, Cənab Prezidentin anındaca döyüşlər gedə-gedə İran elədiyi o kəndlərin adları daha çox erməni adlarının süni şəkildə erməniləşmiş adların aradan qaldırmasının yanaşı, həm də həmin zaman Azərbaycan Qəhrəman Ordusunun həmin bölgələrdəki apardığı o işğaldan azaltmə proseslərinə bir dəstək vermək, bir təkan vermək, onlara ruh yüksəli bir daha yaratmaq üçün atılmış adımlardan biri idi. Bu cəhətdən Madagiz adının su qovuşan kimi adlandırması da eyni zamanda demək, Xocavənd rayonundakı Vəng kəndinin Çınarlı adlandırması, Xocalı rayonundakı Quşçoba kəndinin Baharlı adlandırması, Xocavənd rayonundakı Çakuri kəndinin Hünərli adlandırması yeni tarixi dövrün müharibə şəraitində torpaqlarımızı işğaldan azad edən qəhrəman əskərlərin yaratdığı yeni tarixi əbədiləşdirmək məqsəd daşıyırdı. Qarabağın bugünü ilə, sabahı ilə bağlı Prezidentin apardığı strategiyanı, Azərbaycan xalqının ümidlərini və inamını ifadə edən adların verilməsi, Qarabağın artıq həm erməni adlarının dəyişdirilməsi istiqamətində yeniləşdirilməsi, həm də Qarabağın sabahı ilə bağlı yeni nəsillərin bu tarixi yaddan çıxartmaması, yaşatması və unutmaması ilə bağlı atılmış çox mükəmməl bir adımlar idi. İsa müəllim, bax, bu adların dəyişdirilməsi, ümumiyyətlə, siz bayaq Sovet dövrünü qeyd elədiniz haqlı olaraq. Sovet dövründə Azərbaycan toponimlərinin elmi cəhətdən öyrənilməsi hansı səviyyədə idi? Yəni, nəzərə Allah ki, bax, deyirsiniz ki, ermənilər dəyişdirirdi. Yəni, mindən çox ərazinin, yaşayış məntəqəsinin, məskəninin adını dəyişdiriblər. Və Sovet dövründə bunun bir sistemləşməsi yox idi mi ki, tutaq ki, bizim tarixi adlar olduğu kimi saxlanıla bilərdi, məsələn? Yaxud əvəz ediləndə hansısa o milli xüsusiyyətlər nəzərə alına bilərdi? Sovet dövründə təəssüf ki, bu istiqamətdə ikili standartlar mövcud olmuşdur. Ermənistana bu adları total şəkildə dəyişməyə, bir icrasında 24 ad dəyişməyə şərait yaradılmaq halda, Azərbaycanda dəyişdirilən yeni adlar
daha çok Sovyet reallığının ekseletlerinin adlarla əvəz olunması ilə müşahid olunur. Mesela Azərbaycan'a demiyorlar ki, ekser rayonlarında Sovyet kendi var. Ve bu cahitden daha çok Bolşeviklerin adına kentlerin adlandırması, hem ümumiyyətlə Rusya miqyasında, ülke miqyasında Bolşeviklerin, hem de Azərbaycan Bolşeviklerin adına kentlerin verilmesi Azərbaycan'da daha çok prioritet sayılıb. Ve ona göre de Əzizbəyov, Əli Bayramlı, Xanlar Səfərəliyev, Musa Bəyov adıyla başqalı, Mirbaşir adıyla var rayonlar, şəhərlər, kentler meydan açılmışdı. Burada bize ikili standartlar vardı. Hatta bu ikili standartlar ilm sahasında özünü göstərdirdi. Sovyet hükümeti illerinde Sovyet İttifaqının apardığı o Çingiz Aytmatov'un dediği kimi manqurtlaşma siyasetine uygun olarak Türk müsəlman xalqlarına münasibətdə mərkəzi hakimiyyət ancaq sovetləşdirmə, soy kökündən qopartmaq, keçmişi unutturmaq bu kimi prinsiplere esas götürürdü. Buna göre de Sovyet İttifaqı vaxtı Azərbaycanda mən böyle ilkin müşahidelerimi öyrədəbilərəm ki, Orta Asiya Respublikalarında da daha çok şəxs adlarının öyrənilməsi ilə məşğul olurdu. Anamastika deyilən elm bu adlarla bağlı. O ön plana çekilmişti. Çünkü onun siyasi mahiyyəti xalqın tarixi ilə bağlı çok da büyük yer adları kadar əhəmiyyəti yok idi. Ona göre Azərbaycanda məşhur profesör Afat Qubanov rəhbərliyi ilə Anamastika məktəbi öyrənmişdi. Yer adlarla bağlı isə təsadüfdən təsadüfə məqalələr meydana çıxırdı. Yani təsadüf hallarda çox təsadüf hallarda. Çox maraqlı bir əziyyət yeri çok gəlmişkən. Çox təsadüf hallarda meydana çıxırdı. Məqalələr meydana çıxırdı. Mən Sovyet İttifaqı yazılmış toponimiyaya ait müstəqil bir dissertasiyanın, sistemli bir elmi tədqiqat işinin maraqəfən olduğunu hatırlamıram. Ancaq bu iş Azərbaycanın müstəqillik ərəfəsində milli uyanış zamanı, daha sonra isə müstəqillik illərində, artı müstəqillik illərində bu iş bizim elmi tədqiqat müəssisələrinin diqqət mərkəzindədir. Və bu sahədə müəyyən nailiyyətlər də var mı? İstəyirdim ki, oxucularla, tamaşaçılarımıza bu arada müəyyən məlumat da verim mövcud tədqiqatlar bu arada. Görkəmli Azərbaycan alimi, akademik Budaq Budaqovun və qiyası Din Qeybullayevin hələ 90-cı illərdə hazırlayıb çap elədikləri Ermənistanda Azərbaycan mənşəli sözlərin, toponimlərin lüğəti adlı kitabı. Bugün düzdür, o nadir kitablardan birinə çevrilib. Biz onu kimi yaxınlarda təkrar da çap eləmək istəyirik. Bu istiqamətə atılmış birinci sistemli addım idi. Yəni Sovet vaxtı artıq bu var idi, bu ənənə var idi. 90-cı illərdə bu artıq müstəqilliklərində, ilkilərində. Sovet dövründə belə bu cür tədqiqatlar, məqalələr şəklində barmağla sayılacaq qədər az idi. Amma yəni var idi müəyyən qədər də olsa. Barmağla sayılacaq qədər. Çox az. Daha çox anamastika. Şəxs adları. Şəxs adları üstünlük təşkil edir, bəli. Amma müstəqillərində bu sayı diqqət tədricən get-get artmaqdadır. Və Starə Mahmud Bəyovanın Ermənistan ərazisində erməniləşdirilmiş yaşayış yeri adları adlı tədqiqatı və ona uyğun adların qarşılıqlı yazılmasına dair kitabı çap olunubdur. Bu da müstəqillərinin məsuludur. Filolog elmləri doktor İbrahim Bayramovun Qərbi Azərbaycanda Türk mənşəli Azərbaycan yer adları adlı monoqrafik tədqiqatı və siyahısı bizim artıq əlimizdədir. Və əlbəttə ki, bu siyahını artırmaq da olar. Bura mən Qalibə Hacıyevanın tədqiqatlarını ala vermək istəyirəm. Vaqif Məmmədovun tədqiqatlarını burada ala vermək istəyirəm. Qara Məşədiyev, bu yaxınlarda biz Azərbaycan Milli Elm Məhkəməsinin keçirik üstündə cənab prezidentimizin bu yer adları ilə bağlı çağırışlarına uyğun olaraq yeni bir toponimiya adlı sektorda yaratmışıq. Orada dilçi alimlər bu məsələlərin milli mənşəyi, bizim tariximizlə əlaqəsi, Türk dilləri ailəsində bu sözün yeri, nə qədər Azərbaycan dilinin semantikasına, leksikasına uyğundur, bunları müəyyənləşməklə bağlı ayrıca bir şöbə də yaradılmışdır artıq Azərbaycan Milli Elm Məhkəməsinin dilçinin üstündə. Və indi cənab prezidentin bu Qarabağda apardığı müzəffər yürüyüşün ardınca Azərbaycan alimləri, akademiya çalışan alimlərimiz özünə birmənalı şəkildə vəzifə hesab edirlər ki, indiyə qədər ki, bu istiqamətdə olan pərakəndəliyi, həvəskarlığı, sistemsizliyi aradan qaldırmaq, bu sahədə davamlı, uzun müddətli proqramlar müəyyənləmək və qarşıya çıxan yer adlarının dəyişməsi ilə bağlı elmi cəhətdən əsaslandırmış təkliflərə nail olmaqdan ibarətdir. İsa müəllim,
Belə bir maraqlı sual yaranır məndə. Ümumiyyətlə, yer adları deyirik. Bu adlar müəyyən edilərkən, bu adlar qoyularkən, hansı beynəlxalq standartlar əsas götürülür? Yəni, söhbət bugündən təbii getmir. Bax, deyirik ki, Azərbaycanın tarixi, əzəli adları var. Bu adlar sistemləşdirilərkən, müəyyənləşdirilərkən, əsas standart, əsas prinsiplər nələrdir? Burada iki vacib, üç vacib əsas prinsip edilmək istəyirəm. Aha, bəli. Onlardan ikisi beynəlxalq prinsipdir. Üçüncüsü də zamanın meydana çıxardığı prinsiplərdən ibarətdir. Buradan birincisi, yer adları dəyişdirilərkən, birinci ilk növbədə həmin yer adının tarixi mənbələrdəki olan adı tapılmalıdır, müəyyən edilməlidir və bərpa edilməlidir. Bir, belə tarixi mənbələr Azərbaycanda vardır. Məsələn, bizim əlimizdə indi 17-18-ci əsrin əvvəllərinə aid Osmanlı vergi dəftərləri var. Orada bütün Türkiyənin Şərqi Anadoludan tutmuş, bütün Azərbaycan əhalisini əhatə edib çıxan, hətta Dərbəndə qədər gedib çıxan, hər kənddə kəndin adı və nə qədər vergi yığılır, hamısı qeyd olunmuşdur. Kənd məkət qeyd olunmuşdur. Eyni zamanda Çar Rusiyası dövründə də siyahıya alınmaqla, vergi ilə, başqa işlərlə qədər olaraq, Kafkaski kalendar adlı ayrıca hər ilə əks elətdirən yer adları da orada daxil olmaqla, yaşayış yer adları daxil olmaqla kitablar çap olunur. Eyni zamanda İrəvan quberniyasının statistik təsviri, Yelizavetör quberniyasının statistik təsviri, Qarabağın statistik təsviri adlı Çar hökuməti zamanında da çap olunmuş kitablar vardır. Ondan başqa Dədə Qorqud dastanı bizim yer adlarımızın ilə ən yaxşı tanınmasıdır. Bütün bunlardan çıxış edib deyə bilərəm ki, Azərbaycan ərazisində uzun illər, uzun zaman ərzində demək olar ki, erməni mənşəli yaşayış yeri adı olmamışdır. Bu yalnız 19-cu əsrdə məqsədli şəkildə Çar Rusiyasının erməniləri Qafqaza və o cümlədən Azərbaycana köçülməsindən sonra baş verən hadisələrdir. Təbii ki, bəli. Bizim nə Osmanlı vergi dəftərlərində, nə də Qorqud dastanlarında, hətta 1903-cü ildə tərəfsiz mövqeydən Çar Rusiyası tərəfindən çəkilmiş xəritədə belə erməni adlarına rast gəlmirik. Bunlar geniş mənada Çar Rusiyasının Qafqazda əhalinin tərkibini dəyişmək, özünə forpost yaratmaq və gələcək məqsədlərini həyata keçirmək üçün köçüldüyü ermənilərlə qədər formalaşdırdığı ərazi qurumlarından sonra meydana çıxmış yarlıqlardır və ona görə də bunların heç birinin tarixi əsası, elmi əsası, hətta coğrafi əsası yoxdur. Burada ancaq süni şəkildə saxtalaşdırmaq və erməniləşmə siyasətinin həyata keçirməsinə uyğunlaşdırmaq, bir də böyük siyasətin tələblərinə uyğun olan Mikhailovka, Nikolov kəndləri də onların içində qatmaq kimi böyük siyasətin və regional siyasətin təzahürlərindən başqa bir şey deyildir və bunların elmi cəhətdən əsası yoxdur və bugün onların aradan qaldırması birinci tarixi adların bərpa olunması prinsipi əsasına hərək etməlidir. İkinci beynəlxalq aləmdə qəbul olunan prinsipin nəbərətdir ki, yer adları dəyişirlərkən həmin yerdəki, həmin yerin, həmin o yaşayış məskəninin yerləşdiyi ərazinin adlandırdığı toponim o kəndin adına verilə bilər. Məsələn, Cənab Prezidentin qoyduğu adlardan biri Xocavənd rayonundakı Vən kəndinin Çınarlı adlandırması məhz həmin prinsipdən irəli gəlmişdi. Çünki Aran Qarabağ üçün Çınarlılar son dərəcə çox səciyyəvidir. Hətta Zəngiləndə Ginnesin rekordlar kitabına düşən dünyada nadir olan Çınar meşəsi vardır. Ona görə Vən kəndinin süni şəkildə bu yerin Vən adlanması erməni məkirinə siyasətində xidmət edirdi. Halbuki nəinki Dağlıq Qarabağda, ümumiyyətlə Qafqazda Vən adlandırılan, məbəd adlandırılan abidələrin heç biri ermənilərə məxsus deyildir. Bunlar Alban məbədləridir. Əlbəttə, bəli. Alban məbədləridir və Qafqaz Albansı Azərbaycan ərazisində olan dövlətdir. Albanlar da türkləşmiş xristiyanlardır. Bunların qirqonlara heç aidiyyət yoxdur. Və üçüncü prinsip çox qısa, çox xahiş edəndir. Ən mühüm prinsip, üçüncü prinsip isə bugün Azərbaycan ordusu Ali Baş Komandan Nəfəri ilə Qarabağda yeni tarix yazır. Və bu yeni tarix də bizim kəndlərimizin, şəhərlərimizin adında öz əksini tapmalıdır. Bu yeni tarixi gələcək nəsillərə daşımaq üçün bu işğal olmuş kəndlərdə ermənilərin adlarının bir çoxunu Baharlı, Çınarlı, Günəşli adlandırması, Hünərli adlandırması bu yeni tarixin təsdiqidir.
İsa müəllim, bəli, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və belə dolğun məlumatları bu qısa vaxt ərzində tamaşaçılarımıza çatdırdığınıza görə. Qeyd edək ki, Azərbaycan Milli Elmlər Akademiyasının tərkibində yeni toponimiya komissiyası yaradılıb və bizim də elə qonağımız həmin komissiyanın sədri Azərbaycan Milli Elmlər Akademiyasının birinci vitse-prezidenti, akademik millət vəkili İsa Həbibbəyli idi. Salamat qalın, Qarabağ Azərbaycandır.